بسم الله الرحمن الرحيم وبه تعالى نستعين إنه خير ناصر ومعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي سلاملايرام عزيز و حرمتلي dinleyicileri Bugündən etibarən Allahın köməyi ilə Səhifə-i Səccadiyyə təlimləri adı ilə bir mövzuya başlayırıq və inşallah qısa Səhifə-i Səccadiyyə ilə tanışdıqdan sonra onun şərəfli müəllifi ilə qısa tanışdıqdan sonra duanın fəlsəfə və hikməti bu kimi mövzulara toxunduqdan sonra Səhifə-i Səccadiyyənin təlimlərinlə və İlahi mariflərlə tanış olmağa çalışacağıq. O təlimlər ki, bizim həyatımızı, bizim yaşayışımızı dəyişmək iqtidarındadır. Xüsusilə İmam Səccad kimi və kamil insan kimi Allahın yer üzündə olan höccəti bu dəyərli əsərin müəllifidir və onun təlimləri sözsüz olaraq ilahi və Allah tərəfindən olan təlimlərdir. Adından məlum olduğu kimi Səhifə-i Səccadiyyə Zeynul Abidin, Seyyidus Sacidin ləqəbli cənnət cavanlarının seyyidi İmam Hüseyn əleyhissalamın övladı İmam Səccada məxsusdur. Ali Muhammədin Zəburu, Əhl-i Beytin İncili və Quranın bacısı adlandırılan Səhifə-i Səccadiyyə 54 duadan ibarətdir. Dua qalibində olmağına baxmayaraq, alimlər qeyd edirlər ki, Səhifə-i Səccadiyyə dini və ilahi mariflər okeanıdır. İlahi nəğmələri özündə əhatə edən bu dəyərli kitab İmam Səccadın dua qalibində əsl İslam dininə, əsl dindarlığa dəvət eləyən bir təlimlər toplusudur. Səhifə-i Səccadiyyə insanşünaslıq və insan düzəldən bir məktəbdir. Allah Taala həm danışana, həm dinləyicilərə nəsib eləsin bu ilahi məktəbin şagirdi olaq və İmam Səccadın təlimlərindən istifadə eləyək və həyatımızda piyadə eləyək inşallah. İmam Səccad əleyhissalam Cəmadül-Ula ayının 15-i Hicri qəməri ilə 36 ya 38-ci ildə dünyaya göz açmış və Məhərrəm ayının 25-i Hicri qəməri ilinin 94 və ya 95-ci ildə şəhadətə çatmışdı. Mübarək ömrü 57 il olub və bu 57 ilin 35 ili onun imamət dövrünə düşür. 35 il müsəlmanlara imam olub və İmam Səccad əleyhissalam Əmir əl-Muminin əleyhissalam şəhadətə yetməzdən 3 il öncə dünyaya göz açmışdı. Bu üzdən babası İmam Əli, əmisi İmam Həsən və atası İmam Hüseyn əleyhissalamla həmdövr olmuşdu. Sözümü İmam Səccad əleyhissalamı az da olsa tanımağımıza kömək olan bir dastanla yekunlaşdırıram. İnşallah növbəti günlərdə də bəzi Səhifə-i Səccadiyyə və İmam Səccad əleyhissalamın dövrünə işarə eləyəcəyik və qeyd edəcək ki, nəyə görə İmam Səccad əleyhissalam dua qalibində ilahi təlimləri müsəlmanlara təlim vermək qərarına gəlir və duanın dua barədə bəzi izahlardan sonra Allahın köməkliyindən Səhifə-i Səccadiyyənin təlimlərinlə, göstərişlərinlə tanış olacaq. Şeyx Mufid İrşad kitabında belə nəql eləyir. Bir gün İmam Səccad əleyhissalam bir məclisdə huzur tapır, bir cəmlə bir yerdə olurlar və İmam Səccadın qohumlarından biri ona pis sözlər deyir. İmam əleyhissalam orada iştirak eləyənlərə deyir ki, bu şəxsin sözlərini eşitdiniz, indi isə çox istəyərəm ki, mənim
mənimlə birgə gələsiz və ona verəcəyim cavabı eşidəsiz. Ətrafında olanlar deyirlər ki, biz sənlə gəlirik, ancaq nə yaxşı olardı ki, yerindəcə onun cavabını verərdin, sən və biz onu susturardıq. İmam əleyhissalam həmin şəxsin evinə tərəf gedir və yol boyunca möminlərin xüsusiyyətini bəyan edən bu ayəni oxuyur. وَالْكَاذِم۪ينَ الْغَيْضَ وَالْعَافِينَ عَنِ النَّاسِ وَاللّٰهُ يُحِبُّ الْمُحْسِنِينَ Möminlər və təqvalların xüsusiyyətini bəyan edən bu ayələrin tərcüməsi bundan ibarətdir ki, onlar, yəni möminlər, təqvallar öz qəzəblərini udarlar, insanların xətalarından keçənlər onları bağışlayarlar və Allah Taala yaxşılıq edənləri sevir. İlk öncə başqa bir şey fikirləşən səhabələr bu ayələri eşidəndən sonra başa düşürlər ki, imamın əvəz çıxma niyyəti yoxdur. İmam Səccəd əleyhissalam həmin şəxsin evinə çatır, onu çağırır və deyir ki, ona deyin ki, Əli ibn-i Hüseyn gəlibdir. Onu görmək istəyir. O da öz gümanında belə başa düşür ki, İmam Səccəd əleyhissalam onun yanlış rəftarına, pis rəftarına görə gəlib əvəz çıxsın və özünü hazırlayır ki, sanki İmam Səccəd əleyhissalama qarşı çıxacaq və o nəsə desə bu da onun əvəzini versin. Belə bir halda hazırlaşır, çıxır imamın qarşısına. İmam Səccəd əleyhissalam o şəxsi görən kimi buyurur ki, qardaşım, mənim qardaşım olaraq o şəxsə müraciət eləyir. Deyirsən, bir neçə dəqiqə öncə mənim yanıma gəldin və bəzi sözlər danışdın. Əgər o dediyin sözlər məndə vardısa, Allahdan istəyirəm ki, məni bağışlasın. Və əgər o dediyin sözlər məndə yoxdursa, Allahdan istəyirəm ki, Allah səni bağışlasın. İmam Səccəd əleyhissalamın bu yumşaqlığı, bu gözəl əxlaqı qarşındakı şəxsi utandırır, imamın qarşısına gəlir. Və imamın alnından öpür və deyir, o dediklərimin heç biri sizdə yox idi və etiraf eləyirəm ki, o dediklərimə mən özüm daha layiqli idim. Belə bir şəxsiyyətin kitabının huzurundayıq, belə bir şəxsiyyətin dua toplusunun ilahi mariflərinin huzurundan istifadə etməyə çalışacaq Muhammed və Ali Muhammedin hörmətinə. Allahümme salli ala Muhammed və Ali Muhammed.